Fövqəladə Hallar Nazirliyinin 112 Qaynar telefon xəttinə Lənkəran rayonu. Maloşa kəndi yaxınlığında mürəkkəb relyefli dağlıq ərazidə meşə zolağında yanğın olması barədə məlumat daxil olub. Hadisə Hirkan Milli Parkı ilə sərhəddə baş verib. Hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin regional qurumlarının, Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri, aviasiya dəstəsinin bir ədəd helikopteri yanğın söndürmə işlərinə cəlb olunub. Yanğından mühafizə xidmətinin əməkdaşları tərəfindən yanğının söndürülməsi və digər ərazilərə keçməsinin qarşısının alınması istiqamətində təxirə salınmaz tədbirlər görülür.